Azərbaycanın əməkdar aktrisası Nahidə xanım Orucovanın 55 illik yubileyi qeyd olundu. Yubileydə ölkəmizin tanımış incəsənət xadimləri, ziyalıları, bir çox qələm əhli iştirak edirdi. Məclisdə iştirak edən qonaqlar Nahidə xanımın sənətdəki 32 illik fəaliyyətindən geniş danışaraq, aktrisaya hər zaman fəaliyyətində uğurlar dilədilər. Məclisdə Nahidə xanımı təbrik edənlər arasında Son Söz qəzetinin redaksiya heyəti və rəhbərliyi də iştirak edirdi. Son Söz qəzeti adında Nahidə xanıma fəxri diplom və hədiyyə verildi. Bildirmək istəyirik ki, 32 illik fəaliyyəti ərzində Nahidə xanım Orucova ilk aktrisalıq fəaliyyətinə Sumqayıt Dövlət Teatrında başlasa da, sonrakı fəaliyyətini musiqili teatrda davam etdirmişdir. Hər zaman çöhrəsində təbəssüm olan Nahidə xanım Orucova bir çox televiziyalarda, tamaşalarda, teatr səhnələrində, tərəf müqabillərindən olan xalq artistimiz Maleh Kərimovun aktrisanın çıxış etdiyi rollarda təbiliyin və peşəkarlığın gözəl xüsusiyyətlərindən geniş danışdı. Bir məlumatı da izləyicilərimizə çatdırmaq istəyirdik ki, məclis zamanı görkəmli incəsənət xadimi Ələkbər Kazımovski dünyasını dəyişdi. Allah rəhmət eləsin. Öpürəm sənə.